Zaqatalada avtomobil ağaca çırpılıb, ölən və xəsarət alan var. Hadisə rayonun Qandaq Kəpənəkçi avtomobil yolunda baş verib. Kənd sakini Ramil Mehdiyev idarə etməni itirib. Avtomobil ağaca çırpılıb. Sürücü hadisə yerində keçinib. Avtomobildə olan sərnişinlər, sürücü Ramil Mehdiyevin həmkəndləri Ramin Kərimov və Cəmal Hacıyev aldığı müxtəlif dərəcəli bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıblar. Yaralıların müalicəsi xəstəxananın reanimasiya şöbəsində aparılır. Vəziyyətləri orta ağır qiymətləndirilir. Xəstə hal-hazırda Bakı şəhərinə travmatoloji üçün müalicəyə göndəriləcək. Vəziyyəti orta kafir. Sükan arxasında sıxılmış vəziyyətdə qalan sürücü Ramin Mehdiyevin meydi əraziyə cəlb edilmiş Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsini xilas ediciləri tərəfindən maşından çıxarılaraq aidiyyatı üzrə Zaqatala rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsində əməkdaşlarına təhvil verilib. Qeyd edək ki, qəzaya düşən şəxslər sərxoş vəziyyətdə olublar. Faktla bağlı Zaqatala rayon tibbi şöbəsində araşdırma aparılır. Hürü Əliyeva, İlkin Piranov, Space, Zaqatala.